Azerforum reporta istinadla haber verir ki, avqustun 15-də Sumqayıt bulvarında itkin düşən əqli küsurlu 25 yaşlı Zeynəb Azər qızı Abbaszadə tapılıb. Qız Abşeron rayonu Masazır qəsəbəsində tapılaraq ailəsinə təhvil verilib. Qeyd edək ki, Zeynəb Abbaszadə 15 avqust saat 20:39-da anası ilə Sumqayıt bulvarında gəzərkən ondan tək gəzməsi üçün icazə alıb və bir daha geri qayıtmamışdır.